Bir neçə gündür sosial şəbəkələrdə Bakı Dövlət Universitetinin sabiq rektoru Abel Məhərrəmov haqqında müəyyən informasiyalar paylaşılır. Sosial mediada Abel Məhərrəmovun mülkləri haqqında məlumat verilir. Həmin mülklərin siyahısının bir qismini sizə təqdim edirik. Ex-rektorun təkcə Bakıda yaşaması üçün tikdirdiyi villaların sayı 6, külli miqdarda gəlir qazanması üçün restoran və şadlıq saraylarının sayı isə 2-dən çoxdur. Binəqədidə Varovski deyilən ərazidə 2 villası, Quba rayonunda 1, Xızır rayonunda 1, Nabranda 1 villası və istirahət mərkəzi, Şüvalan qəsəbəsində 1, Mərdəkan qəsəbəsində 1 villası var. Abel Məhərrəmovun restoranlarının olduğu da qeyd edilir. O cümlədən, jurnalist Həbib Müntəzir öz Facebook səhifəsində Abel Məhərrəmovun digər mülkləri haqqında da məlumat verib. El Faro Hotel Nabran ailəvi istirahət mərkəzi 200 hektar ərazidə 61 milyon manat dəyərində ölçülən istirahət mərkəzidir. Qızı İzabellanın adına qeydiyyatdan keçib. Mona Lisa Bakıda ən bahalı və məşhur şadlıq sarayıdır. Dəyəri 12 milyon manat civarında ölçülür. İzabella Şadlıq Sarayı, Bakıda Elmlər Akademiyası metro stansiyası yaxınlığında dəyəri 23 milyon manat civarındadır. Bakı Dövlət Universitetinin yaxınlığında 20-yə yaxın bufet və yeməkxanalarından ildə 1 milyon 200 min manat icarə pulu gəlir kimi götürülür. Bakıda 11 müxtəlif ərazidə spa idman salonlarından əldə olunan gəlirlər. Hər birinin tikintisi üçün dəyər 4 yaxud 7 milyon manat civarında ölçülür. Sahil Ticarət Mərkəzində ən bahalı Ramsey mağazası. Bakı Dövlət Universitetinin tələbələrinin elmi-texniki təchizatının sosial məişət avadanlıqlarının müasirləşdirilməsi adı altında dəyəri 930 milyon 282 min manat civarında olan avadanlıqlar gömrük rüsumu ödənmədən ölkəyə gətirilərək otel və restoranlarda yerləşdirilməsi də nəzərdə tutulur. Abel Məhərrəmovun şəxsi avtomobil qarajında dünyanın ən müasir son model avtomobillərinin siyahısı. Lamborghini, Bentley Motors, Porsche Cayenne, Land Rover, Mercedes Amego 6.5 motor, son model, zirehli, dəyəri 1 milyon 800 min manat avro dəyərində ölçülür. Audi Q7, Audi Q8, Mercedes Gelandewagen, BMW X6, BMW Sedan 760. Bundan əlavə, qızı Nərminə Sadıqovaya məxsus Globus uşaq bağçası 8-ci mikrorayonda daha bir restoranı var. Təkcə Nərman Nərmanov heykəlinin yanında mənzilinin dəyəri 1 milyon manatdan yüksəkdir.